Moskvadakı terror həqiqətən də Rusiya dövləti üçün bir sınaq oldu. Və bərbaşdan deyə bilərəm ki, bu sınaqdan Rusiya dövləti, dövlətçiliyi uğursuz çıxdı. Çox aydın şəkildə görüldü ki, Rusiyanın xüsusi xidmət orqanları, bütövlükdə güc strukturları son illərdə yalnız siyasi müxalifətlə məşğul olublar. Bir qayda olaraq avtoritar, totalitar sistemlərdə olduğu kimi əsas vəzifələrini cinayətkarlıqla mübarizəni unudublar. Navalniyə qarşı olan təqiblər, ümumiyyətlə müxalif fikirli insanlara, siyasi qüvvələrə qarşı olan təqiblər əsas prioritet olub və nəticədə belə bir ağır vəziyyətə düşdülər ki, dünyanın gözü qarşısında açıq desək rüsvay oldular. Daha öncədən 7-si Martdan ABŞ Rusiyanı xəbərdar etmişdi. Həm də biz o xəbərdarlığın rəsmi hissəsini bilirik. Dövlət Departamenti ABŞ vətəndaşlarına xəbərdarlıq etmişdi ki, Moskvada terror gözlənilir, ona görə də kütləvi insanların toplaşdığı yerlərdə olmuyor. Biz bundan xəbərdarıq. Amma sonradan bu terror hadisəsi baş verəndən sonra ABŞ xüsusi xidmət orqanları bildirdilər ki, onlar daha detallı məlumatları Rusiyalı həmkarlarına veriblərmiş. Ümumiyyətlə, bu ABŞ-ın siyasətində prioritetdir terrorla mübarizə. Siyasi münasibətlər nə qədər gərgin olsa da, istənilən dövlətə terrorla bağlı xəbərdarlıq edirlər, əgər onlarda belə bir xəbər varsa. Və məlum olur ki, daha detallı şəkildə, hətta terrorun məhz Tacik millətindən olan insanların vasitəsilə törədiləcəyi ilə bağlı, konkret vaxtla bağlı da xəbərdarlıq edilmiş. Amma Rusiya xüsusi xidmət orqanları nə etdilər? Hazırlıq görmək əvəzinə şəxsən Putin özü gedib FSB-yə, Rusiyanın xüsusi xidmət orqanının kollegiyasına deyirdi ki, bizim ölkəmizdə demoralizasiya yaratmaq istəyirlər, qorxu yaratmaq istəyirlər. Ona görə deyirlər ki, Moskvada güya terror olacaq, amma belə şeylər yoxdur. Dövlət başçısı belə danışandan sonra xüsusi xidmət orqanlarının da yatması başa düşüləndi. Və nəticədə ağır bir faciə baş verdi. 140 nəfərdən artıqdır həlak olanlar. Biz ilk gündən həlak olanların yaxınlarına, doğmalarına başsağlığı verdik. Terror ümumiyyətlə ağır cinayətdir. Harada, kimə qarşı törədilməsindən asılı olmayaraq hər zaman pislənilməlidir. Və bu təqdir olunmalıdır ki, Azərbaycan cəmiyyətinin də bütün təbəqələr tərəfindən terror pislənildi. Amma terrorun pislənilməsi bizə belə deyək qadağan eləmir ki, Rusiyanın dövlət orqanlarının da bu sınaq məqamında necə davrandığına qiymət verək. Deməli, mən ilk növbədə xüsusi xidmət orqanlarının belə deyək yarıtmaz fəaliyyətini vurguladım artıq. Onlar terrorun qarşısını almaqdan ötürü ciddi heç bir iş görə bilməmişdilər. İkincisi, Rosqvardiya, Rusiyanın daxili qoşunları və OMON-u, xüsusi təyinatlı polisləri, onlar bu sınaqdan uzaq çıxa bilmədilər. Çünki hadisə baş verəndən yalnız 70 dəqiqə sonra, 1 saat 10 dəqiqə sonra Rosqvardiyanın, OMON-un deməli nümayəndələri yanğın yerinə, hadisə yerinə gəlib çata bildilər. Hansı ki, deməli OMON-un və Rosqvardiyanın demək qərargahı 3 kilometrlik məsafədə idi. Əgər o 3 kilometrlik məsafədən qaça-qaça gəlsəydilər, həyəcan siqnalı ilə qaldırılıb qaça-qaça gəlsəydilər, OMON-çular 15 dəqiqəyə çatardılar ora. Cəmi 15 dəqiqə piyada qaçaqaraq gələn bir məsafəni demək xüsusi xidmət orqanları OMON və Rosqvardiya 70 dəqiqəyə gəlib çıxdılar. Bu, əlbəttə ki, bu ikilik qiymətdir, bunun qiyməti bir mənalı şəkildə. Demək, həmin o faciənin baş verdiyi yerdə Daxili İşlər Nazirliyinin polis bölməsi var idi. Birbaşa obyektin özündə. Birbaşa deməli Krokus City-nin demək özündə demək polis bölməsi vardı. Bu polis bölməsi heç yerdə görünmədi. İndi biz hamımız bilirik polis bölməsi necə olur. Onun silahları da olur, avtomatları da olur, silahlı polisləri də olur, növbətçiliyi də olur. Moskva kimi bir yerdə polis bölməsindən heç kim çıxıb bu boyda hadisəyə reaksiya vermir. Nəhayət o nəhəng obyektin mühafizəsində olan adamlar, olmalı olan adamlar, onlar da heç yerdə gözə dəymədilər. Beləliklə nə çıxdı ortalığa? Bu yerdə mən rəhmətlik Şirməmməd Hüseynovu xatırlamalı oluram. Onun yaxşı bir sözü vardı. Heydər Əliyev dövlət qurub, dövlətimizin banisidir təbliğatında
bir cümləli yaxşı cavab vermişdi. Çox tutarlı cavab idi. Demişdi ki, Heydər Əliyev dövlət qurmayıb, hakimiyyət qurub. İndi bu düstur Rusiya üçün də keçərlidir. Putin bu qədər PR aparır, özünün təbliğatını qurur, güya Rusiya dövlətini möhkəmləndirib. Bütün bu avtoritar meyillər də bununla izah olunur ki, Rusiya dövləti çox güclüdür, qüdrətlidir. Amma baxın, Rusiya dövlətinin bütün qurumları bu sınaqdan çıxa bilmədilər. Sonrasına baxaq biz. Yaxşı, bilirsiniz bu faciə zamanı nəyə görə bu qədər çoxlu itki oldu? O adamların çox az bir qismini güllələyib həmin terrorçular. Adamların çoxsu bilavasitə yanğın nəticəsində və orada sıxışma, ayaq altında qalmaq, çıxa bilməmək nəticəsində basırığın içində məhv olublar. Yəni bu 140 nəfərdən artıq insan ki həlak olub, onların böyük əksəriyyəti söndürülməyən yanğının və belə deyək ki, dövlət orqanlarının yaratmazlığının nəticəsində yaranmış basabasın nəticəsində həyatlarını itiriblər. Orada birbaşa güllələnərək öldürülən adamlar elə də çox deyil. Buradan nə çıxır ortalığa? Rusiyanın Fövqəladə Hallar Nazirliyinin qabiliyyətsizliyi çıxır ortalığa. Baxın, Moskvanın ən mühüm obyektlərinin biridir. Onun yanında mütləq Fövqəladə Hallar Nazirliyinin xüsusi bölməsi olmalıdır. Hər zaman hazır olmalıdır. Günün istənilən saatında hazır olmalıdır. Amma biz nə gördük? Yanğın bilirsiniz nə zaman söndürüldü? Deməli, təqribən saat 8-də hadisə baş verib, bir də deməli bir 12 saat, 10-12 saat sonra yanğını söndürə bildilər. Daha doğrusu artıq yanan yandı. Bütün deməli binanın tabanı uçdu. Oradan çıxa bilməyən adamlar hamısı məhv oldu. Qazla boğulan kim, yanğında yanan kim və Rusiyanın Fövqəladə Hallar Nazirliyi də bu imtahandan kəsirlə çıxdı. Və sonrasına baxaq, yaxşı. Bu boyda hadisə baş verib, bu terrorçu deyilənlər miniblər eyni maşına və mərkəzi yollarla, ara yollarla da yox, mərkəzi yollarla 500 kilometr yol qət ediblər. Moskvadan çıxıb 500 kilometr yol qət ediblər, Voronejdə tutublar deməli. Bunlar nə qədər məsafə qət ediblər, hansı ki bütün Rusiyaya bunların maşını göstərilib, nömrəsi bəllidir. Adamlar diletantcasına eyni maşına oturublar, eyni paltardadırlar, eyni adamlar 500 kilometr mərkəzi yollarla şütüyürlər və bunları saxlayan yoxdur. Və saxlayanda nə bir abırçılıq çıxdı ortalığa? Saxlayanda əvvəla məlum oldu ki, yenə də bunu hansısa bir xüsusi xidmət orqanları deyil saxlayanlar. Nəsə ümumi bir yığınaq idi, hamı var idi orada, ordu vardı, sərhəd qoşunları vardı, hətta millətçi batalyonların könülləri var idi. Bilirsiniz, oradan o adamlar saxlanılanda birinin qulağını da kəsdilər. Və həmin cinayəti törədən adam o da cinayətdir. İndi o barədə mən ayrıca danışacağam. Əlbəttə ki, terror hər cür lənətə layiqdir. Terrorçuya belə deyə güzəşt eləməkdən söhbət getmir heç yerdə, dünyanın heç bir yerində. O cəzalanmalıdır, amma qanunla cəzalanmalıdır. Dövlətlə terrorçu təşkilatının arasında bir fərq olmalıdır. Terrorçu təşkilat, terrorçu da baş kəsir, qulaq kəsir, qol kəsir, qız kəsir. Dövlət də onu eləyəndə aralarındakı fərq itir. Dövlətin cəzası qanunla, məhkəmə ilə olmalıdır. Və dövlət özünə yaraşdırmamalıdır hər hansı işgəncəni, xüsusilə də publik, hər kəsin gözünün qabağında insanlara işgəncə verilməsini. Amma orada da Rusiya dövlətinin hüquq mühafizə orqanları kəsirlə çıxdılar bu hadisədən. Və məlum oldu ki, bu qədər hüquq mühafizə orqanının arasında o Rusiç hərbi hissəsinin millətçiləri, hərbçiləri gəlirlər bu işi baş həyata keçirdirlər. Və bütün az qala canlı yayında, mərkəzi televiziyalarda göstərilməklə insanları həssas nöqtələrdən elektrikə bağlayıb işgəncə verirlər. Və bunu bütün Rusiyaya, bütün dünyaya nümayiş etdirirlər. Baxın, görün, Rusiya dövlətini dünyaya necə təqdim elədilər? İşgəncənin legallaşdığı dövlət orqanları ilə müəyyən könüllü silahlı dəstələrin, başı pozuq demək daha düzgün olar, başı pozuq silahlı dəstələrlə dövlət orqanlarının iç-içi olduğu, qaynayıb qarışdığı, hüququn ayaqlar altında olduğu, dövlətlə terrorçu təşkilatlar arasında sərhəddin götürüldüyü kimi bir təəssürat yaratdılar bütün dünyada. Ona görə hesab edirəm ki, əlbəttə ki, bu sınaqdan Rusiya dövləti uğurla çıxmadı və Rusiyanı çox dəyişdi bu terror. İndi mən o barədə danışmaq istəyirəm. Rusiyanı necə dəyişdi?
Birdenbire Rusya'da milletçilik fantan vurdu. Tabii ki Rus milletçiliğinden söhbət gedir. Rus milletçiliği fantan vurdu. Rusiyanın her yerinde migrantlara karşı, migrantların da ekseriyyeti Müslüman ülkelerdendir. Orta Asya'dandır, Qafqazdandır. Migrantlara karşı böyle bir agresiya yarandı. Xüsusilə deməli Müslümanlara karşı, Müslüman migrantlara karşı böyle bir agresiya yarandı. Her yerde indi sosyal şəbəkələr doludur. Tacik xalqının nümayəndələrinə karşı her yerde kütləvi şəkildə və açıq-aşkar aşağılanma, onların təcrid edilməsi, onların döyülüb təhqir edilməsi, onların qovulması prosesi kütləvi hal alır. Axı, her bir insanın əməlinə görə fərdi qiymət verilməlidir. Heç bir millət öz millətinin içindən çıxmış cinayətkara görə kollektiv şəkildə cəzalandırıla bilməz. Taciklər Orta Asiyada Rusiyaya ən bağlı olan xalqdır. Və yeri gəlmişkən, Rusiyanın ən böyük hərbi bazası da Rusiyanın kənarında Tacikistandadır. 7500 nəfərlik bir hərbi bazası var və ümumiyyətlə bütün Orta Asiyanın Tacikistandakı hərbi baza vasitəsilə nəzarətlərində saxlamağı düşünürlər. İndi nə baş verir? Taciklərə qarşı bütün ölkə boyu düşmənçilik siyasəti və qarşılıqlı olaraq Tacikistanda da çox ciddi şəkildə bütün bu baş verənlərə etiraz, Tacikistanın Tacik xalqının tanınmış nümayəndələri açıq üsyan edirlər bu baş verənlərə. Çünki bir millət, hansı millət olur olsun, hansı millətin içindən cinayətkar yoxdur ki, terrorçu yoxdur ki? Var mı elə bir millət? Yoxdur. Ona görə də bir millət 4, 5, 10, 15 fərqi yoxdur. Neçə nəfərsə terrorçuya görə məsul ola bilməz. Ona görə də deməli, Rusiyada məlum oldu ki, o indiyə qədər avtoritar hakimiyyət ki, o millətçilikdən su istifadə edirdi özünün o xarici ekspansiyonist siyasətinə haqq qazandırmaq üçün indi öz başlarında çatlayır. İndi həmin o millətçilik, dövlət səviyyəsində himayə olunmuş millətçilik faktiki Rusiyanı olan qalan müttəfiqlərindən də məhrum edir. İndi Rusiyanın yanında kim var? Keçmiş Sovet məkanından Orta Asiyanı nəzarətində saxlayır. Hələ Qafqazdan, Cənubi Qafqazdan üzülməyib. Bəs bu artan millətçilik Rusiyanı kimdən üzür? Məhz bu coğrafiyalardan üzür. Çünki belə deyək də, ən böyük aqressiya taciklərədir. Amma ikinci yerdə Orta Asiyadan gələnlərin hamısı qırğızdır, özbəkdir, qazaqdır, fərq qoymadan hamıya qarşı artıq ciddi bir diskriminasiya yaranır. Rusiyanın böyük aeroportları doludur. İnsanlar hansısa yollarlansa öz vətənlərinə dönmək istəyirlər. Artıq orada yaşamağı mümkün hesab eləmirlər. Belə bir siyasət aparılır və bu Rusiyanın Orta Asiya respublikaları ilə, təkcə Tacikistanla yox, Orta Asiya ilə münasibətlərinə böyük problem yaradacaq. Bunun mən altını cızmaq istəyirəm. Və hətta təkcə Orta Asiya yox. Deməli, üçüncü hissədə nə gəlir? Deməli, birinci aqressiya taciklərə ən çox, ikinci mərhələ Orta Asiya, üçüncü mərhələ bütövüşdə müsəlmanlar və onun içində azərbaycanlılar da gəlir. Azərbaycanlılar da bunu bir müddətdən sonra özlərində hiss edəcəklər. Nəinki azərbaycanlılar, hətta Rusiyada köklü yaşayan xalqlar, yəni oradakı aborigen, tatarlar, başqırtlar, dağıstanlılar, çeçenlər, başqa müsəlman xalqları da bu diskriminasiyanın artdığını öz üzərlərində hiss edəcəklər. Mən təsadüfən rast gəldim Putinin Twitter-də hərbçilər qarşısına çıxışına. Hətta Putin belə həyəcanlı şəkildə deyir ki, siz bilirsiniz bu ksenofobiyanın, yəni bu digər millətlərə qarşı aqressiyanın artması bizim ölkəmizi dağıdar. Axı Rusiyada bir sıra xalqlar var ki, ruslardan başqa çox milyonluqlar. Yəni balaca etnik qruplar deyil, milyonluq xalqlar var Rusiyada. Tatarlar, başqırtlar, çeçenlər, avarlar, çubaşlar, milyonluq xalqlar var. Heç milyonluq olmasın, amma milli özünü dərkini hiss eləmiş xalqlar var. Onların artıq alternativ qurumları var. Buryatiyadan Yakutiya qədər hər yerdə xalqların artıq özünü dərk eləmiş hissələri var. Onlar bu münasibəti görürlər. Bu Rus millətçiliyi, bu yeni dalga Rusiyanın özünün bütövlüyünə böyük bir təhlükə yaradır. Ona görə də hesab eləyirəm ki, bu baş vermiş terrorun Rusiya üçün ən mühüm negatif səbəblərindən, nəticələrindən biri də bu oldu ki, Rusiyanın digər xalqlarla, xüsusilə Orta Asiya ölkələri ilə, Qafqaz ölkələri ilə, öz daxilindəki müsəlman xalqlarla münasibətlərində ciddi bir problem yarandı. Və nəhayət, bu hadisə
Rusya ile Gərb dünyası arasında bütün bağları kopardı. Çok dəhşətli bir terror hadisesi baş verdi. 140 nəfərdən artıq adam hayatını itirib. Ama bakın, Gərb liderleri başsağlığını yalnız xalqa verdiler ve demeli hayatını itirmiş insanlarla bağlı təəssüflərini ifadə edib onların doğmalarına başsağlığı verdiler. Heç biri Putin ile əlaqə saxlayıb ona başsağlığı vermedi. Bu neyin göstəricisidir? Bu onun göstəricisidir ki, artık Putin ile Rusya prezidenti ile Gərb liderlerinin arasında bağ o kadar kopub ki, hətta belə bir hadisədən sonra da onunla əlaqəyə girib ona başsağlığı vermədilərsə, deməli artık bu iplər tamamilə kopub. Ona göre hesab edirəm ki, deməli bu son baş veren terror hadisəsi həm də Rusya ile bütün sivil dünyanın arasında son bağların da kopduğunun təsdiqi olmuş oldu ve Rusya bu terrora qədər olduğundan bu terrordan sonra fərqli bir dövlət olacaq. Daha agresivləşəcək, daha millətçi olacaq, daha təcrid olunacaq və ölkənin daxilindəki milli ayrı seçki daha da qüvvətlənəcək.